Söyüdlükdəki şirkətin fəaliyyəti dayandırıldı. Xəbər verdiyimiz kimi bugün Başnazir Əli Əsədovun yanında Gədəbəy rayonunun Söyüdlük kəndində vəziyyətin araşdırılması üçün yaradılmış komissiyanın ikinci iclası keçirilib. Əli Əsədov iclasda Söyüdlükdə təbiətə, insanların sağlamlığına yaranmış təhlükəni nəzərə alaraq şirkətin fəaliyyətinin müvəqqəti olaraq dayandırılması ilə bağlı qərar qəbul etdiyini deyib. Cəlb edilmiş beynəlxalq şirkət tərəfindən aparılacaq qiymətləndirmənin nəticələrinə və veriləcək tövsiyələrə uyğun olaraq işini təşkil edəcəyi təqdirdə müəssisənin fəaliyyətinin bərpa edilməsi məsələsinə baxıla bilər. Başnazir qeyd edib ki, ərazidə fəaliyyət göstərən şirkət tərəfindən növbəti dövrdə istehsalatda müasir texnika və yeni texnologiyaların tətbiqi təmin edilməlidir.